uşaqları qırırlar. Sən belə de. Uşaqlar, qaçın gedin canınızı qurtarın. Biz buradan savayı bu torpaqda döyümüşük, bu torpaqda da öləcəyik. Öz yurdumuzu heç kim əlinə bıraxmayacaq. Ata, ana yalvarır. Nə olar, durun, heç olmasa canımızı qurtaraq. Ya, biz siz heç edilməyəcək. Ay, bala, siz nə danışırsınız? Ömrümüz günümüz bu obada keçib. Biz bu obanın havasını udub, suyunu itib, torpağında yaşamışıq. Haxara gedə bilərik. Yox, bu torpağda doğulmuşuq da, lazım gəlsə bu torpaqda da ölərəm. Siz qaçın. Siz bu dəhşətli hadisənin iyi qanı varlıqlarısınız. Gələcək nəsillərə bəlkə bu dəhşətli hadisə haqqında nəsə çatdıra bildiniz. Tez olun, qaçın. Qaçın. Ağdama doğru qaçın, ağdama. Gəzə bilmirəm.
məni. Yaşar Ərdoğan, yaşar məni. Hər kəs öləcəkdir, ölüm bir an. Qəhrəman oldu. Bir ömrə həyata nöqtə qoyuldu. Allah rəhmət etsin ölənlər sizə. Həm mərhəmət etsin millətimizə. Şəhidin məkanı əbədi cənnət. Bunu dərk etsəniz, böyükdür hikmət. Hazırladığı bu tədbir bir daha şagirdlərimizə vətənpərvərlik ruhunda, şagirdlərimizin vətənpərvərlik ruhunda tərbiyəsini bizə, tərbiyə edilməsini bizə göstərdi. Şagirdlərin çıxışları
Doğrudan da çox gözəl idi. Və Xocalıda baş verən o dəhşətli, o faciə, qanlı faciəni öz gücləri çatan qədər nümayiş etdirdilər, bildirdilər və doğrudan da çox gözəl idi. Tədbir çox yaxşı idi. Sizin də təbii ki, əməyinizə zulmuydu tədbirin hazırlanması, dərsəyə gətirilməsində. Mən sizə uğurlar arzulayıram və arzu, gəlin uşaqlar, tariximizi unutmayaq, onu sevək, qoruyaq və gələcək nəsillərimizə çatdıraq ki, dünyaya çatdıraq bu faciəni. Qoy bizim səsimizi dünya xalqları eşitsin, dünya eşitsin və təbii ki, erməni cadladlarının ayağını torpağımızdan kəsək. Siz gənclər, siz şagirdlərin demək olar ki, bunda rolu böyükdür. Təhsilinizlə buna nail ola bilərsiniz. Eyni zamanda mən sizə uğurlar arzulayıram və bilirəm ki, gün gələcək, mən inanıram, ümid edirəm ki, gün gələcək və bizim işğal olunmuş erməni tapdağı altında olan torpaqlarımız düşmən tapdağından azad olunacaq və Qarabağ torpağında, doğmaz uşağımızda üç rəngli ay ulduzlu bayrağımız dalğalanacaq. Mən buna əminəm. Bizim prezidentimiz İlham Əliyevin siyasəti apardığı uzaq görən siyasəti nəticəsində biz buna nail olacaq.